Mən şairə İsmira Günəş, Milli Cəbhə Partiyasında şəhid ailələri və qazilərlə iş şöbəsinin müdiri. Bugün Qurban bayramıdır. Bugün Qusara üst tutmuşuq. Partiyamız adından Qusarda Cibir kəndində qəhrəman şəhidlərimizdən 44 günlük vətən müharibəsində sinəsini düşmənə sipər edib, qəhrəmanlığı ilə, öz qanı ilə tarixdə qələbə zəfərində pay almaqla şəhadətə ucalan Nurmatov Çobanın ailəsinin ziyarətindəyik. Burada gördüklərimiz isə qəhrəman şəhidimizin ailə üzvləridir. Atası, anası, xalası, bacısı və qardaşı yanımdadır qəhrəman şəhidimizin. Ömrünün 16 ilini vətənə xidmətdə keçirən Çoban Nurmatov özündən sonra 3 övlad əmanət edib vətəninə. Ancaq təəssüflənilən məqamlardan biri də odur ki, qəhrəman şəhidimiz 5 medalla tərtib olunsa da, hələ də ordenlən tərtib olunmayıb. Ömrünün 16 ilini vətənə xidmətdə keçirərək, ən ucqar yerlərdə düşmənlə üzbəüz xidmətini layiqincə yerinə yetirən bir vətən övladı necə ola bilər ki, hələ də ordenlə tərtib olunmasın. Müharibədən 4 il keçir. Allah sizlərə səbir versin. Allah sizlərə güc-qüvvə versin. Razi müəllimə də təşəkkürümü bildirirəm ki, partiyamızda bütün üzvlərimizə şəhid ailələrinin yanında olmaq üçün dəstək olur. Özü də hər zaman şəhid ailələrinin yanındadır. Çox sağ olun ki, bu bayram günündə bizi yad etdiniz. Bizə təsəlli verdiniz. Çox sağ olun. Allah sizdən razı olsun. Çox sağ olun. Razı olsun. Dünya salamat olsun. Şəhid ailələrə ziyarət etdiyi üçün, onları yad etdiyi üçün, onların bu zəhməti yerə qoymadığı üçün Allah sizə də ömür versin. Bütün şəhidlərə Allah rəhmət versin. Ailələrinə hamısına Allah səbir versin.